السلام عليكم. بسم الله الرحمن بسم الله الرحمن الرحيم. السلام عليكم. Değerli insanlar, bugün ben bir neçə kəlmə Şiə inancı, Şiə əqidəsi, Şiəlik haqqında danışmaq istərdim. Bu əqidə, bu inanc, bu təriqət düzdür, İslam tarixində səhabələrin sonrakı dövrlərində baş vermişdir. Lakin Azərbaycanda olan, bugünkü olan Şiəlik haqqında daha çox danışmaq istərdim. Azərbaycanda və İranda daha çox olan Şiə əqidəsi haqqında fikirlər bildirmək istərdim və həmçinin də Şiəliyin o dövrkü, yəni ilk dönəmləri haqqında bir-iki kəlmə öz fikirlərimi bildirmək istərdim, sizinlə bölüşmək istəyirəm. Şiə ərəbcə şiə tərəfdar deməkdir. Şiə kəlməsi, şiə firqəsinin də mənası Əli radiyallahu anhunun, Allah ondan razı olsun, tərəfdarları kimi qələmə verilir. Yəni şiə dedikdə Əlinin şiələri belə bir ilk dəfə meydana gəlmişdir. Yəni Əlinin tərəfdarları. Yəni tərəfdar deməkdir. Bu isə İslamda ümumiyyətlə qadağan olunan bir şeydir. Allah bunu qadağan edir ki, müsəlmanlar parçalansın, tərəfdar seçsinlər. Tərəfdar olur, məsəl üçün, indiki dövrdə futbol komandaları, futbol klubları arasında ki, biz bir azarkeş bir tamaşası hansısa futbol komandasının tərəfdar olur, digər isə başqa futbol komandası, futbol klubunun tərəfdarı olur. Hətta bu dünyəvi məsələlərdə də, idmanda da, futbolda da tərəfdarlar arasında bir də görürsən mübahisə, nə bilim, hətta düşmənçiliyə kimi gedib çıxırım. Məsələ də özünüz görmüşsünüz futbol oyunlarında tamaşaçılar, yəni azarkeşlərin arasında kütləvi dava düşüb stadionlarda, həm Avropada, həm Azərbaycanda da olub. Avropada daha çox olur, məsələn, Türkiyədə daha çox olur. Futbol komandalarının tərəfdarları arasında kütləvi dava düşür. Yəni əməl başlı vəziyyət pisləşə görürsünüz. Adicə hələ dünyəvi məsələdə tərəfdar olmaq necə pis bir şeydir. Necə bir, yəni hansısa bir nəyinsə tərəfdarı olmaq. Onları, yəni haqqın tərəfdarı olmaq. Bu başqa şeydir. Bir də var ki, məsəl üçün hansısa eyni, hətta futbolda dedikdə, yəni insanlar bir-birlərini futbola görə bir-birlərini tərəfdarlara ayırırlar və bir-birlərinə qarşı nifrət eləməyə başlayır və hətta düşmənçiliyə kimi gedib çıxan şey. Hətta Türkiyədə mən bəzi Türk filmlərində, Türk dizilərində də deyir ki, məsəl üçün kimsə öz qızını vermək istəyirsə, hansısa bir kişi tez soruşur ki, sən Beşiktaşlıqdan yoxsa Qalatasaraylısan. Bu kişi özü, tutaq ki, fanatik Beşiktaşlıdır və yaxud da fanatik Qalatasaray klubunun fanatıdır, tərəfdarıdır və qarşı tərəfə güclü nifrəti var. Qarşı tərəf də əks futbol komandasından olanda tez bildir, gizlədir ki, məsəl üçün, birdən alınmaz, ya nəsə düşmənçilik olar, ya üzə çıxanda artıq yəni bilinir ki, bu Qalatasaraylıdır, məsəl üçün, Kürəkan isə Beşiktaşlıdır, Əl-Süvəssalam arabanında münaqişə baş verir və yəni, hətta qohumluq əlaqələrində kəsirilir. Yəni, görürsünüz, necə pis bir xüsusiyyətdir, pis bir əlamətdir bunlar, pis bir seçimdir. Eləcə də dində də şiə olmaq, ümumiyyətlə, dində qadağandır. Allah Teala deyir ki, təfriqələrə, firqələrə bölünməyin. Bir olun. Çox təəssüf ki, o vaxtı müsəlmanlar, tərəfdarlar olurlar və bu tərəfdarlar təkcə Əlinin tərəfdarları olmayıb. Əlinin və Əli ilə Əliyə müxalif olan bəzi müsəlmanlar da tərəfdar olublar və şiələşiblər. Şiə yəni tərəfdar. Tərəfdar olmaq o demək ki, bölünmək, parçalanmaq deməkdir. Yəni, mən filan şeyin tərəfdarıyam, artıq o deməkdir ki, mən nəyəsə mən tərəfdar olduğumun da əks tərəfi var. Mənim tərəf olduğumun bir şeyində digər tərəfi də var. Yəni, bu digər tərəflər artıq bölünmə deməkdir, parçalanma deməkdir. Bu da şeytanın hiləsidir. O vaxt Əli radiyallahu anhu ilə, yəni Osman radiyallahu anhu xəlifəliyi arasında şiələr olur ki, bəzi bir hissə
Müsəlmanlar dedi ki, Osman xəlifə olmalı, bir hissəsi isə Əlinin xəlifə olmasını daha layiq görülürdü. O vaxtki şiəlik belə olub və o vaxtki şiələrlə indiki şiələrin arasında yerlə göy qədər fərq var. Bu fərq bundan ibarətdir. O vaxtki şiəlik indiki kimi səhabələri söyən və yaxud da Peyğəmbərə elə də çox önəm verməyən, Əhl-i Beytə daha çox inam göstərən, Əhl-i Beyti şişirdib, onu ilahlaşdıran olmayıblar. Osmanı da təhqir edib söyləməyiblər. Osmanı sadəcə Osmanı da sevirlər, Osmanı da bəyənirlər. Osman, Əbubəkr, Ömər, Allah bunların hamısından razı olsun. Və Əlini necə sevirdilərsə, Osmanı da elə sevirdilər. Lakin Əlini daha çox layiq görürdülər, yəni Əlinin şiələri belə meydana gəlir. Sonrakı o dönəmlərdə isə bu daha da çox kəskinləşməyə doğru gedir və İslam tarixində şiəlikdə olan bir sıra insanlar artıq əhlüsünnətdən və dindən uzaqlaşmağa doğru yəni addımlayıblar. Hətta səhabələri inkar etmək, səhabələri kafir görmək, təkfir etmək və səhabələri söymək, lənətləmək, təhqir etmək kimi gelib çıxıblar. Necə ki, bugünkü şiələr artıq o səviyyədədirlər. Və Azərbaycanda olan bugünkü şiələr səhabələri, Peyğəmbərin sallallahu aleyhi ve sellemin səhabələrini inkar edirlər. Onları münafiq, mürtəd, kafir görürlər. Onları təhqir edirlər, söyürlər, lənətləyirlər. Özdə xorla hamısı bir ağızdan Allahdan lənət diləyirlər. Təbii ki, bu lənətlər onların özlərinə qayıdır. Çünki haqsız yerə, batıl yerə Allahdan bəddua, lənət istəyirlər. Allahın kimlərə qarşı? Allahın razı qaldığı və Peyğəmbər sallallahu aleyhi ve sellemin əshabına qarşı lənətlə oxumaq artıq o insanın bədbaxt olmağı deməkdir. Allahın razı qaldığı bir qullara sən necə lənət oxuya bilərsən? O lənətlər hamısı o lənət deyən insanların özlərinə qayıdır. Mələklər də onların özlərini lənətləyirlər. Yəni, çox təhlükəli bir şeydir dəqiqə başı lənət oxumaq, lənətləmək. Özü səhabələr lənətləmək artıq bədbəxtçılıqdır. Bunu hətta nə yeri gəlsə, nə xristianlar eləyir, nə də yahudilər eləyir. Nə də ki, hətta düzdür, ateistlər ümumiyyətlə təmiz, yəni həddi aşmış, nifrətə layiq bir tayfadır. Amma hətta ateistlərin dilində də belə tez-tez lənət sözünün rast gəlmir. Çünki lənət deyə bilərsiniz ki, ateist nə lənət edəcəkdir? Ateist Allah inancı yoxdur ki, Allahdan lənət istəsin. Söhbət bundan gedir ki, yəni ən çox şiə bu Xristian, Yahudi və digər kafir tayfaların eləmədiyi şeylər edir. Şiəliyin mən mövzunun əsas yerinə buna gəlmək, bu yerə gəlib çıxmaq istəyirəm ki, şiə əqidəsi, şiəlik Azərbaycanda əvvəlcədən olmayıb. Bunu çox insan, bu dindən başı çıxmayan insanları, kütləni, xalqı aldatmaq üçün bu şiələrin tərəfindən, xüsusilə də İran tərəfindən ortaya atılmış bir al bir yalandır ki, belə bir fikir insanlar aşılayırlar ki, Azərbaycan bizim xalqımız əvvəlcədən köklü olaraq şiə olub. Azərbaycan şiə ölkəsidir. Azərbaycan xalqı şiə olub həmişə. Bu bizim keçmişdən qalan bizim tariximizdir. Sonradan bu, nə bilim, əhl-i sünnəti nəzərdə tutaraq deyirlər ki, sonradan bəzi cərəyanlar, bəzi nə bilim firqələr Azərbaycana son illərdə ayaq açmağa başlayıb, meydana gəlib. Yəni, biz əvvəlcədən şiə olmuşuq, bizə başqa əqidə lazım deyil, biz tarix boyu gözümüz açandan şiə olmuşuq, nə bilim, Azərbaycan şiə ölkəsidir, bizə gətirib başqa, nə belə şeylər danışıb insanları aldadırlar. İnsanları qızışdırırlar, təbii ki, insanları ağ bir yalan danışırlar. Azərbaycan tarix boyu şiə olmayıb, bu bir yalandır. Azərbaycan dədə-babada şiə olmayıb, bu ağ bir yalandır. Azərbaycana şiə inancı, indiki şiəli, əslində şiə dedikdə Rafizi əqidəsidir, Rafizilik deyilir buna. Rafizilərin Azərbaycana gəlişi 1501-ci ildən sonra başlayıb. Azərbaycana gələn Şiə əqidəsi 1500-ci illərdən sonra ayaq açmağa başlayıb. Hətta İranın özünə də 1500-ci illərdən sonra Rafizlər ayaq açıb. O illərə qədər Azərbaycanda şiəlik olmayıb, şiə əqidəsi olmayıb. Bir nəfər də şiə olmayıb. İrana, Azərbaycana şiəlik 16-cı ya 17-ci əsrdən sonra gəlib çıxıb. İndi səhv edirəmsə, indi özünüz düzəliş verə bilərsiniz.
Yani 1500. ildən, milad təqvimi 1501. ildən Şah İsmail Xətainin Səfəvi dövləti qurub, Səfəvilərin Azərbaycanı İrana işğal etməsindən sonra Səfəvilərin dönəmində Şiəli Azərbaycana ayaq açıb. Nəinki Azərbaycana, İran, Azərbaycan, düz Pakistana kimi, Əfqanistana kimi və indiki Livan, İordaniya kimi Şiəli Səfəvilərin sayəsində bu qədər geniş yayılmağa başlayıb. Və Rafizi əqidəsi, Rafizi əslində indiki Şiəli Rafizi əqidəsində. Bir var ki, Şiə tərəfdar olmaq, bayaq dediyim kimi, Osmanı əlini Osmanlı daha fəzilətli görmək baxımından deyilir ki, Şiə. Bir də var ki, indiki Şiələr, bunlar Şiəliyin Rafizi qollarıdır. Və bu Rafizilərin İslamla yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Bunun bir çox insanlar fikirləşəsə ki, bu nə deməkdir? Axı, İslamda sünnülər, şiələr, belə bir məzhəblər var və bunlar ikisi də müsəlman firqə sayılır. Cənablar, bunlar, bu deyilən sözlər var. Bu, İslamda sünnülər var, şiələr var, amma hər ikisi də müsəlmandır, hər ikisi də qardaşdır. Bunlar əslində elə də doğru fikirlər deyil. Şiəlik o şiəlik olar ki, Yəməndə yaşayan şiələr var, zeydilər. Bunlar İslam dairəsindən çıxmayan, İslam dini dairəsində olan şiələrdir. Şiə deyilikdə bunlar nəzərdə tutulursa, həm belə demək olar. Amma Azərbaycanda və İranda olan şiələr isə artıq İslam dairəsi çərçivəsində olmayan şiələrdir və bunlara rafizilər deyilir. Rafizi də elə şiələrin etiqad etdiyi Əhl-i Beyt imamlarından, yanılmıramsa İmam Zeynul Əbidin Rafidə sözünə olaraq deyil. Çünki bir dəstə qrup insan gəlib şiəyə gəlib sual verdikdə Hüseyin radiyallahu anhunun yanılmıramsa nəvəsi oğlunun oğluna sual veriblər ki, Əbu Bəkir Osman, Ömər haqqında nə düşünürsən? O da cavab verib ki, bunlar səhabələrdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin əshabıdır. Onlar Allahın razı qaldığı qullardır. Allah onlardan razı olsun. Belə cavab verir. Bu cavabı eşidən həmin bu sual verən insanlar, şiələr, ondan ayrılıblar ki, bizim səndən yolumuz ayrıdır, biz səndən ayrı inanclayıq, sənin başqa yola, biz də başqa yola ayrılıblar. Bunu görən həmin Hüseyin radiyallahu anhın nəvəsi, yanılmıramsa, həmin adam, həmin imam onlara rafidə deyib, yəni ayrıldılar, tərk etdilər İslam cəmatından ayrılan, İslam cəmatından Əhl-i sünnətdən ayrılan, tərk edən bir firqə, Rafidə deyilir buna. Çünki onlar əshabı söhüb lənətləyirdilər. Əbu Bəkri, Osmanı, Öməri, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem, möminlərin anası, Peyğəmbər sallallahu aleyhi ve sellem zövcəsi, Əhl-i Beyt olan, möminlərin anası olan, Ayşə radiyallahu anhını da söhüb lənətləyirlər, onların hamısını münafiq, mürtəd, kafir görürlər. Onlar inanır ki, Rasulullah sallallahu aleyhi ve sellem vəfat etdikdən sonra onlar mürtəd olublar, dindən çıxıblar. Ümumiyyətlə, bütün sahabələr, 5-6 nəfərdən başqa, Rafizi əqidəsinə görə, bütün sahabələr dindən çıxıb mürtəd olublar və hətta münafiq idilər. Rasulullah s.ə.v-in sağ vaxtında çoxsu münafiq idi, yəni bu sahabələr. Və Rasulullah s.ə.v vəfat etdikdən sonra da artıq açıq-aşkar dindən çıxdıqlarını göstərdi. Yəni, Rafizi inancı uydurması budur. Yəni, bunu da Azərbaycana gətirən Şah İsmail Xətai olur, Səfəvilər olur. Və Səfəvilərin də Azərbaycanla, tarixlə heç bir əlaqəsi yoxdur. Bunu tarixçilər insanları aldadırlar. Sovet tarixçiləri və indiki Sovetdən qalma tarixçilər və bir də İran yönümlü Şiə insanlar, Şiə tarixçiləri, İran yönümlü insanlar Azərbaycan xalqını aldadırlar. Yəni, tarix adı ilə, din adı ilə aldadırlar. Bir qismi Sovet tarixçiləridir. Sovet tarixçiləri Sovet-Rus yönümlü tarixi ortaya qoyurlar. Yəni, yönləndirirlər, saxtalaşdırırlar tarix. Və Səfəvləri Azərbaycan dövləti kimi tanıtdırlar. Şiələr də həmin İran tərəfdən olan İran yönümlü tarixçilər də Səfəvləri Azərbaycan deyə bilərsiz ki, Səfəvləri nəyə görə İran yönümlü tarixçilər belə tanıtır? Onlara da elə sərf eləyir bu. Çünki Səfəvlər Azərbaycan xalqını qıran bir, xain bir dövlət olur. Səfəvlərin Azərbaycanla heç bir əlaqəsi yoxdur. Səfəvlər əslində indiki İranın dövləti sayıla bilər. Əgər əlaqələndirirsinizsə tarixlə, Səfəvlər İran tarixidir, Səfəvlər İran dövlətidir, Səfəvlər Şah İsmail Xətai İran şahı sayılır. Ay türk dili belə gəldi, nə bilim, şeir yazdı, nə bilim, bunlar hamısı boş-boş zəhvəngiyyatlardır. İnsanlara şeir, nə bilim, türk dili belə şeylərlə
İnsanları aldatmaqla deyil, həm qızılbaşlar türklər olub, nə bilim, nə olub. Fakt ortadadır ki, bu insanlar Allaha, Rəsuluna qarşı çıxan, Allahın dininə qarşı çıxan, səhabələri söyüb lənətləyən, Allaha şərik qoşan, Allaha şirk qoşan və bir sürü dində bidətlər, bir sürü sonradan əlavələr özlərindən icad edən, özlərindən ixtira edən bir firqədir. Yəni bunları yavaş-yavaş indi açıqlayıb izah etməyə çalışacağam. Çox vaxt uzatmadan. Şah İsmaildən sonra gəlir bu şiəlik. Azərbaycanın o dövrə qədər, Şah İsmaildən Səfəvilərə qədər Azərbaycanda şiəlik olmuyor. Azərbaycanda olub Əhl-üs-Sünnət əqidəsi. Əhl-üs-Sünnət çərçivəsində olan etiqad olub. Necə ki, Şah İsmaildən əvvəl Azərbaycanda olub Şirvanşahlar dövləti. Və indiki İranda da olub Ağqoyunlular dövləti. Və Şərqi Anadolu və İraq, indiki İraq ərazilərində də Qaraqoyun yanılmamışsa Qaraqoyunlular olur. Və indi əgər bunların yerini, coğrafi ərazilərini yanlış deyirəmsə, indi azdan çoxdan indi özünüz araşdıra bilərsiniz. Amma Qaraqoyunlular olub, Ağqoyunlular olub və Şirvanşahlar dövləti olub və indiki Türkiyə ərazisinin bir hissəsindən Osmanlı dövlətləri olub. Bu dövlətlərin çox hissəsi, deyə bilərsiniz ki, Qaraqoyunlular Şiə olublar, Qaraqoyunluların Qara Yusif, indi dəqiq bilmirəm, bəlkə bu da yalandır, Şiə olub. Amma qalan Ağqoyunlular, Şirvanşahlar və Osmanlı dövlətləri bunlar Əhl-i Sünnət olublar. Qaraqoyunlularda olan Şiəlik, Səfəvilərdə olan Şiəlik kimi olmayıb. Bu bir. İkincisi, Qaraqoyunlular Səfəvilər kimi insanları Əhl-i Sünnəti qətl edib, öldürüb, məcbur edib, demirdilər ki, səhabələri söy, lənətlə, əshabı söy, Rəsulullah s.ə.v olan Ayşə radiyallahu anhın möminlərin anasını söylənətlə belə bir addım atmıyorlar. Onların arasında məsəl üçün Qaraqoyunlu, Osmanlı və Ağqoyunlu bu dövlətlərin arasında torpaq əraziləri, siyasi, bəlkə bəzi siyasi rəqabətlər baxımından belə rəqabət olur. Ancaq dini inanc baxımından, yəni din baxımından olmayıb. Şirvanşahlar Əhl-i Sünnət olub. Şirvanşahların ola bilərində bilmirəm dəqiq. Daxilində sufi əqidəsi, sufili daha çox olub və az olub. Onu mən tam %100 bu barədə danışıb deyə bilmərəm. Ancaq onu bilirəm ki, Şirvanşahlardır, Ağqoyunlulardır və bunların içində bunlar Şiə, Rafizi olmayıblar. Onların içində, bunların vaxtında heç vaxt səhabələr söyləyib, lənətlənməyib. Şah İsmailin qurduğu Səfəvilərdən sonra gəlib bura. Səfəvilər insanları qırıblar, müsəlmanları, Əhl-i Sünnəti, hətta məscidin içində qılıncdan keçirdiblər. Məcbur ediblər ki, əshabı söyün, Öməri, Əbubəkri, Osmanı, Ayşə radiyallahu anhını və digər səhabələri də söyləyib, lənətlənməlisiniz. Kim ki bunu edirdi, məcburən qorxusundan, canın qorxusundan. Sağ qalır, çünki eləmirdi, onlar hamısı öldürülüblər və məcbur zorla xalqı, insanları, kütləni Təbrizdə, Şamaxıda, Ərdəbildə, Naxçıvanda kütləvi qırğınlar ediblər Səfəvilər və bu xalqı qırıblar ki, şiəliyi qəbul etsinlər, şiə olmayanı öldürürdülər. Şiəlik belə meydana gəlib Azərbaycanda, cənablar. Şiə etiqatı, rafizi daha çox, daha doğrusu rafizlər Azərbaycana belə ayaq açıb, İrana, Azərbaycana bu cür gəlib çıxıblar. Və digər ərazilərə də Orta Asiyaya, Pakistana kimi də belə yayılıblar. Yəni, heç ki, heç bir insan, heç bir müsəlman şiəliyi qəbul etmirdi. Yəni, bu yalandır ki, Azərbaycan həmişə şiə olub, nə bilim, biz şiə ölkəsi. Yəni, bunlar hamısı uydurma, rafizlərin nağıllarıdır, insanları aldadırlar. Sonradan meydana gələn bir əqidə budur. Və bunların əqidəsi nədən ibarət? Bunların əqidəsinə görə bütün səhabələr kafir olub. Yəni, bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, İslam artıq yox olub o vaxtı. Yəni, Rasulullah sallallahu aleyhi ve sellem vefat edən kimi, vefat edəndən sonra İslam yoxa çıxıb. İslam dini olmayıb. Yani o dövrdə də qalıb. Yani indiki dövrdə və yaxud da bir neçə il əvvəlki yüzilliklərdə də İslam oldu. Yani bunların əqidəsinə görə. İslam olub o vaxtı və səlam, Rasulullah da vefat edəndən sonra İslam dağılıb. Səhabələr hamısı mürtəd kafir olub. Və səlam, İslam da heç yana yayılmayıb. Belə bir ağ yalan olar. Bunlar hələ öz əqidəsinə görə özləri də, özlərini də gərək kafir saysınlar. Çünki özləri iddia edir ki, İslam elə o vaxtdan yoxa çıxıb. Yox. İslam deməli o yoxdursa, bilə sən necə indi özünü müsəlman deyə bilirsən. Özlərini müsəlman deyirlər. Yəni, öz əqidələrinə görə. Bunların əqidəsinə görə 5-6 nəfərdən başqa bütün səhabələr kafir olur. Halbuki səhabələr hamısı yüzlərlə səhabələr olurlar. Səhabə nə deməkdir? Rasulullah sallallahu aleyhi ve sellem, Məhəmməd peyğəmbəri sağ ikən görüb, diri-diri, canlı görüb və onun dinini qəbul edib və bu din üzrə ölüb vəfat edən insanlara səhabə deyilir. Əbu Şiələr isə səhabələri insanlara yanlış çatdırırlar.
Deyirlər ki, o səhabət deyir ki, səhabələr belələrdir, səhabələr dindən çıxdı. Dindən çıxan olan səhabə sayılmır, səhabənin tərifi budur. Rəsullahı canlı görüb, İslamı qəbul edib və İslam dini üzrə ölən insanlara deyilir. İslam üzrə ölməyib, Rəsullah s.a.v. görüb, İslamı qəbul edib, lakin İslamdan çıxan olanlar artıq səhabə sayılmır. Onlar dindən çıxmış mürtəd sayılır. Halbuki bir neçə mürtədlər olublar. Əvvəl İslamı qəbul ediblər, Rəsullahın sağ ikən. Sonra dindən çıxıblar. Onlar səhabə hesab olunmur. Səhabə odur ki, Rəsullahın dinini qəbul edib və canlı görüb bu din üzrə də ölən insanlara deyilir. Bu bir. İkincisi, səhabələr 5-6 nəfər. Yəni, 5-6 nəfər olubsa. 5-6 nəfərin necə ola bilər ki, 5-6-7 nəfərlə bütün dünyaya İslam yayılıb. Yəni, İslam dini o vaxtı Səudi Ərəbistanından, Məkkədən meydana gəlib və Məkkədən meydana gəlib deyəndə Rəsullahın şəriəti ilə, Rəsullahın dəvəti ilə, yəni İslam Adəm əleyhissalam yaranan vaxtdan mövcuddur. Bu, başqa mövzudur. Rəsullah s.a.v. dəvəti ona İslam və İslam dövləti 5-6 nəfərin necə ola bilər? 5-6-7 nəfərin sayəsində Azərbaycana, İrana, indiki Türkiyəyə və bir çox Şimali Afrika ölkələrinə, indiki Orta Asiya ölkələrinə kimi yayılmışdı. 6-7 nəfərin sayəsində yayıldı bu. Bu vaxt görürsünüz, necə ağ yalan danışırlar. Halbuki Azərbaycana İslam dini, İslam əqidəsi və İslam dövləti Xəlifə Ömər, səhabə olan, Rasulullah sallallahu aleyhi ve sellemin səhabəsi olan Ömər bin Xəttabın zamanında, o xəlifə olduğu zaman Azərbaycan İslamlaşdı, İran və Azərbaycan İslamlaşdı. Onun dövründə İslam bura gəlib. Və məhz ona görə də şiələr daha çox Ömərə nifrət edirlər, Ömərə buğz edirlər, Ömərə söyüb lənətli edirlər. Nəyə görə? Çünki Şiənin indiki əsas məskəni İrandır. Bu dəqiqə Şiəni, rafizliyi daha doğrusu desək, rafizliyi təbliğ edən, rafizliyi dünyaya yayan İran dövlətidir. İrandır. Və İranın o vaxtki dövləti Sasanilər olub və Məcusi Atəşpərəst dövləti olub, Sasani imperiyası. Sasanilərdən də əvvəl Farsların dövləti olub Əhəmənilər dövləti, Əhəmənilər imperiyası. Ki, halbuki Əhəmənilər Yunanlarla tez-tez döyüşürlər, vuruşurlar. Əhəmənilər imperiyası indiki Türkiyənin, hətta indiki Yunanıstana qədər gedib çıxır. Yunanıstan sahillərindən, indiki Türkiyədən gedirdi, çıxırdı düz hətta Hindistan, Pakistana qədər uzanmışdı az qalan. Bu qədər geniş əraziləri Əhəməni Fars dövləti tutmuşdu və Əhəmənilərə qarşı da Yunanlar qarşı çıxırdı. Yunanlar həmişə onları uduzurdular. Sonrakı dövrlərdə Makedoniyalı İskəndər, yəni Yunanların içindən çıxan İskəndər, Aleksandr deyirlər, Makedonsk. Aleksandr başladı bunlara, Yunanlara qarşı, İrana qarşı. Tarixdə də var, Yunan-İranlı var bəsi. Əhəmənlər dövlətinin süqutunu Makedoniyalı İskəndər qoydu. Və Makedoniyalı İskəndərin zamanında Əhəmənilər imperiyası darmadağın oldu, məhv oldu. Ondan keçən bir neçə, və ona görə İranda da İskəndəri sevmirlər. İskəndəri hətta deyilər, iki nəyin boynuzu var, belələr. Nağıldırırlar. Yəni, İskəndərin dövründə Əhəmənilər Farsların dövləti dağılır. Və sonraki yüz illiklərdə isə yenidən Farslar öz dövlətini, öz imperiyasını bərpa edib qura bilirlər və bunun adı Sasanilər imperiyası olur. Və Sasanilərin də dini əqidəsi atəşpərəstliyidir. Sasanilər də həmsinin indiki bax İran, Azərbaycanla bir çox yerləri, hətta Orta Asiya, Xorasan, bir bu qədər əraziləri yenidən özlərinə, özlərinki sayaraq özlə işğal edirlər. Və uzun illərdə Sasani imperiyası mövcudluğunu saxlayır. Və bu Sasani imperiyasında dağdan İslam dövləti olur. Və İslam dövlətinin, İslam xəlifəliyi bunların həm dinini darmadağın edir, həm də ki, dövlətini məhv edir. Bu da baş verir Ömər radiyallahu anhın xəlifəliyi dövründə. Ömərin zamanında Sasanilər məhv olur və o yerinə İslam dövləti, əlhəmdülillah, İslam
əqidəsi gəlir və insanları sadə xalqı köləlikdən, cahillikdən, bütpərəslikdən, atəşpərəslikdən xilas edirlər. O da sitayiş etməkdən, avamlıqdan, axmaqlıqdan, zülümdən, zəlalətdən insanları nura çıxardırlar. Tək olan Rəbbə, Allaha və hamımızın Rəbbimiz olan Allaha ibadət etməyi və ona təslim olmağı və ona heç bir şey şərik qoşmamağı insanlara dəvət edirlər. İnsanların bir çoxu da bunu qəbul edir. Çünki insanın fitrətində var. İnsanın insanlara, oda, əşyalara, bütlərə deyil, azadlığa, müstəqilliyə və tək olan hamımızı yaradan tək Allaha ibadət etməyə çağırır və dəvət edir. Və insanlar da bunu asanlıqla qəbul edirlər və o da yalandır ki, İslam qılınc gücünə yayılıb, qılınc nəmə. Bunlar hamısı yenə də Sovetdən qalma və digər kafir tayfalardan, ateistlərdən, deistlərdən, agnostiklərdən, nə bilim, xristiyan yahudilərdən və komünistlərdən, demokratlardan qalma uydurma bir kəlmədir. İndi deyirlər ki, İslam başqa dinlər müharibələrlə yayılmayıb. İslam tarixinə axı müharibələr olub. İslam tarixində müharibələr olub, düzdür. Amma İslam, burada bir incəlik var ki, İslam dini sadə insanlara vuruşmayan, İslama qarşı müharibə etməyən, düşmənçilik etməyən insanlara qarşı vuruşmayıb. Yəni, bu döyüşlər onlara qarşı olmayıb. Silahsız, sadə, belə bir indi mülkü, müasir dildə desə, mülkü insanlara qarşı İslam dövləti, müsəlmanlar heç vaxt qılınc çəkməyiblər və heç kəsi də məcbur zorla İslam dinini qəbul elətdirməyiblər. Kim ki, xristiyanda qalır xristiyanlığında, kim ki, yahudi deyil, yahudiliyində qalır, kim ki, başqa bir inancdadır, məcbur edilmir, o inancında qalır, onu məcbur etmək mümkün deyil. Çünki Allah Quranda buyurur ki, lə ikra həfiddin qad təbəyyənə. Dində məcburiyyət yoxdur. Dində o demək deyil, dinin içində. Yəni, dini qəbul etdirməkdə, dini insana qəbul etdirməkdə məcburiyyət yoxdur. Çünki Allah Taala o məcburiyyəti din olaraq qəbul etmir. Çünki o insan qorxusundan məcbur olub qəbul edirsə, qəlbində qəbul etmir, onu inkar edir. Allah Taala da belə qəbul etməyi din saymır. Çünki insanın dini əslində, hətta məntiqdən fikirləşsə, insan qəlbində etiqad edir, zahirində də göstərir və dilində də onu dilinə gətirir deyirsə, bu, İslam iman sayılır. Amma bunların biri yoxdursa, Allah Taala bunu iman saymır, bunu İslam saymır. Ona görə məcbur edilən insan qorxusundan qəbul etdiyinə görə, canını qutarmaq üçün, sağ qalmaq üçün, salamat qalmaq üçün dilinə gətirib, Lə iləhə illallah, Muhammədən Rəsulullah deyirsə, qəlbində isə inkar edirsə, Allah Taala bunu qəbul etmir. Buna nifaq, buna münafiqlik deyilir. Ona görə də kim ki, müsəlmanlar heç vaxtı silahsız insanlarla vuruşmayan, savaşmayan insanları məcbur elətmir. Vuruşan, silahla qarşı çıxan, İslama qarşı düşmənçilik eləyən, İslama silah qaldıran insanlara qarşı vuruşublar. Yəni, bu döyüşlər buna görə olub. Bu bir. İkincisi, İslam Ömərin vaxtında yayılıb bura. Ömərin xəlifəlik dövründə yayıldığına görə bu da Sasanilərin məğlubiyyətin yadında qaldığına görə, Farsların, Macusilərin, Atəşpərəslərin yaddaşında qaldığına görə onlar zahirdə olsalar da özlərinə Şiyə, Əhl-i Beyt aşiqi desələr də onlar əslində Məcusi Sasanilərdirlər. Və Ömərə nifrət daha güclü onlarda buna görədir. Və səhabələr də onun dalıcanda səhabələr də qatıb ona görə lənətləyib. Söyləyirlər ki, bizim 1000 illik tariximizi, 1000 illik dövlətimizi, adət ənənəmizi, dinimizi bunlar darmadağın elədi. Sasani imperiyamızı, atəşpərəs dinimizi, adsanımızı, şam şöhrətimizi, var dövlətimizi əlimizdən aldılar. Darmadağın etdilər, insanları kölələşdirirdilər, o da sitayiş elətdirirdilər, zülm edirdilər, istədikləri kimi kef çəkib yaşayırdılar, adı sadiq xalqa zülm edirdilər. Bütün bütpərəst sistemlərdə elə ki, kasıblar, zəiflər əzilməlidir, güclülər, varlılar kef çəkməlidir. Amma İslam isə bunu qadağan edir. İslam deyir, hamı bərabərdir,
Ama Allah'ın huzurunda eynidir. Varlığı kasıb ola bilər, amma varlığı kasıbdan üstündür. Varlığı kasıbı əzməlidir. İslam bunu qoymur, icazə vermir. Ona görə bütün bu Sasanilərin, bütün bu bütpərəstlərin, müşriklərin bu xoşuna gəlmir. Onlar üçün bu qəbul edilməz bir şeydir. Buna görə, yəni bu onlara ağır gəlir. Onların ən çox da əxlaqsız həyat tərzi sürməkləri, əxlaqsızlıqlar etməkləri, nəfslərinə ağır gəlir. Buna görə onlar İslamı qəbul etmirlər. Hətta deyə bilərsiniz ki, indi bəzi hətta kasıblar da İslama nifrət edirlər. Bir çox kasıblar da İslamı qəbul etmirlər. Bunlar onların cahilliklərindəndir. Onlar İslamı yaxşı, düzgün, doğru, düzgün tanımamalarından, öyrənməməklərindən və İslam haqqında yanlış məlumatlar aldıqlarından və öz nəfslərini günahlara qərq etməklərindən irəli gələn bir şeydir. Öz nəfslərini o qədər haramlara, günahlara öyrəşdiriblər ki, onlar o qədər günahlarla yaşayırlar ki, öyrəşiblər. Birdən-birə gəlib onlara bu qadağandır, bu olmaz, bu olmaz, bu haramdır dedikdə onlara ağır gəlir. Ki, ömür boyu, məsəl üçün, içki içən adama deyirsən ki, bu haramdır. O, özü təsəvvür edə bilmir. İçkisiz həyatını təsəvvür edə bilmir. Və yaxud da oğurluq edən insana deyirsən, oğurluq haramdır. Oğlun İslamda əli kəsilir. O, ona dəhşətə gəlir ki, bu nə danışır, bu nə deməkdir. Və yaxud da çəkidə aldatmaq, faiz yemək, sələm, yəni pulu faizə buraxmaq, faizlə dolanmaq, bunlar hamısı İslamda haramdır, qadağandır, böyük günahlardır. Yani bununla dolanan insanlar var, əlbəttə ki, bunu inkar edirlər. Deyirlər ki, nə danışsam, mən faizlə, bankla mən dolanıram, bütün mənim həyatım bunun üzərində qurulub. Mən bunu haram saysam, mənim bütün həyatım alt üst olar. Əl çəkə bilmir. Yəni, tutduğu mövqeyi, vəzifə, pul, mal, mülk, bu öyrəşdiyi həyat tərzi tərk etmək ona ağır gəlir. Yəni o insan başa ona görə ağır gəlir ki, o insan Allahın əzabının nə olduğunu doğru düzgün başa düşür ki, Allah sənə əzab verəsə, sənə öldükdən sonra sən əzab gözləyir. Qiyamət günü haqq hesab var və bu günahlarıma görə səni cəhənnəm əzabı gözləyir. O təbii ki, ola bilər, eşidir bunları, amma inkar edir. Bir, yox, belə şey yoxdur. Yəni, belə şey, nə bilim, Allah Quranda dediyi kimi, deyir, kafirlər deyir ki, bunlar keçmişdəkilərin əsatirlərdir, yəni nağıllarıdır. Bunlar hamısı nağıldır, əşi, bunlar hamısı uydurmadır, mifologiyadır. Bir çoxları da Ərəb nağıllarıdır, belə deyirlər, ən çox ateistlər deyir, Ərəb nağılları deyir, insanları həm özlərini, həm də insanları aldadırlar. Bu Ərəb nağılı deyil, cənablar. Bu Allahın dinidir. Ərəb nağılları qalıb keçmişdə. Ərəb mifologiyası, Ərəb nağılları və yaxud da Şərq nağılları olsaydı, buna ilk öncə Rəsulullah sallallahu əleyhi və səlləm Məhəmməd peyğəmbərə qarşı ilk olan elə Ərəblər qarşı çıxıb və Ərəblər özləri onunla müharibə ediblər. Siz nə danışırsınız? Bir dənə mifologiyaya görə Əfsanəyə görə insanlar bir-birini qırarmı? Ata oğlu ilə vuruşub, qardaş qardaşla vuruşub o vaxtı. Öz qohumlar, Qureyşlər hamısı çoxsu qohum olub, Qureyş ərəbləri. Qureyş ərəblərin bir hissəsi, az bir hissəsi müsəlman olub, qalanları müşriklər. Və o müşriklərlə müsəlmanların arasında müharibələr olub. Bədir döyüşü, Uhud döyüşü və bu döyüşlərdə kütləvi, yəni bir çox insanlar həlak olublar, ölüblər. Yəni, bir dənə nağla, mifologiya söhbəti necə ola bilər ki, belə şeyin üstündə müharibə edir. Uzaqbaşı 2 nəfər, 3 nəfər bir-biriyle konfliktə girer, düşmənçilik edir. Yani böyük bir qəbilə arasında qəbilələrlə yüzlərlə insan bir-birinə qarşı çıxır. Və digər Ərəb qəbilələri də bunlara qarşı çıxır. Və illərlə Ərəblər qarşı çıxır. Ərəblərlə müsəlmanların ilk döyüşləri ərəblərlə olub. Yəni, bunu danışan o cahil, axmaq ateistlər fikirləşsin ki, insanları aldatmayın. Ona qalsa gərək biz demokratiya deyək ki, Yunan nağılı. Elə həqiqətən deyilədi, Yunan nağılıdır. Yunan bütpərəstləri fəlsəfəçilərin tərəfindən uydurulmuş, eramızdan əvvəl keçmişdən qalmış, iylənmiş, qoxulanmış bir
demokratya bir sistemdir. Bu da nağıldır, uydurmadır. Əslində nağıl budur. Sosializmdir, komünizmdir, bu da uydurma nağıldır. Ateistlərin, təkamülçülərin, marksistlərin, leninistlərin uydurma cəfəngiyatlarıdır. Nağıl budur. Bunların hamısı insanlar uydurublar. İnsanlar tərəfindən uydurublar. Özləri də deyil, yəni demokratlar, liberallar, sosialistlər hamısı özləri deyil ki, yəni bunun fəlsəfəçi, bunun filosof tərəfindən yazılıb. Bunun marksist, Karl Marx tərəfindən, Engels, nə bilim, bunun fəlsəfəçi, kəlamçı tərəfindən, filosof tərəfindən bu yazılıb. Bu da qəbul edilir. Deməli, bunu insan özü özündən uydurub yazır. Sən də bununla bu inhalsa insanın uydurduğu nağla tabi olub onunla yaşayırsan. Halbuki o insan digər insanlar üzərində heç bir hökmranlığı, heç bir haqqı yoxdur. O insan digər insanlara nə ruzu verir, nə onları yaradıb, nə onları öldürə bilər, nə onlara heç bir nə xeyir və fayda verə bilməz. Heç bir gücü də yoxdur. Adı insandır. Yorulanda yatır, yuxusu gəlir, yeyir, içir və qocalıb, gəbərib gedir. Aciz bir insanın uydurduqları, insanların uydurduqları nağıllara qəbul edib yaşayan bu ateistlər, deistlər, agnostiklər, kommunistlər, demokratlar İslam'a deyirlər ki, ələb nağılı. Onda, yəni, bu Allahın dinidir. Yəni, onların nə deməyi, yəni, belə də bir əhəmiyyəti yoxdur. Bu, haqq olan dindir. O, bizi yaradan, bizi yoxdan yaradan, bizə rozu verən, bizə hər şeyi verən Allahın dinidir. Yəni, mən mövzudan biraz çox uzaqlaşmaq istəmirəm. Şiəliyin Azərbaycana meydana gəlməsi və Ömərə daha çox nifrət etmələrinin səbəblərini açıqlayıb, izah etməyə çalışdım. Və inşallah ki, bu anlaşılan olar və insanlar bunu başa düşərlər. Şah İsmail Xətaidir, Azərbaycan xalqının həm də Allahın düşməni olub. Əbu Hənifə adlanan müsəlmanların alimini, qəbrini qazdırıb, onun yerinə nəciz it leşi bastırıb və təhqir edib. Və bir çox, çox pis hərəkətlər edib, yəni müsəlmanları ümumiyyətlə, İslamın, belə deyilir, Lora dillədiyim insanlar başa düşsün. İslamda olan bu saygılı, hörmətli, müqəddəs adları söyüb təhqir etməyi insanlara məcbur edib. Və Rafiz əqidəsi bundan ibarətdir. Və Rafiz əqidəsini Sovetlər nəyə görə müdafiə edir? Deyə bilər, Ruslar nəyə müdafiə edir? Çünki Ruslara, Sovetlərə, Rus imperiyasına bu sərf edir. İslam gəlsə, Rus imperiyası da dağılacaq. Sovetlər də dağıla bilər. Çünki İslam hər şeyi, bütün sistemləri, bütün özündən başqa dinləri hamısını inkar edir, məhv edir, dağıdır. Ona görə Sovetlərə rafizlik sərf edir. Rafizlik dağıtmır, rafizlik əksinə birləşir. Rafizlər tarix boyda olub. Xristiyanlarla, Yahudilərlə həmişə müttəfiq olub İslama qarşı savaşıblar. Və özlərini indi müsəlman deməklə deyil, müsəlman deyirlər. İnsanları cahil kütləni və avam insanları aldadırlar. Və sırf İrana bağlanmağı, İrana tabi olmağı, inansılıq gizlənir bunun altında. Yəni, Sasani imperiyasının yenidən bərpası. Bunun arxasında budur. Şiəliyin arxasında Sasaniliyidir. Yəni, indiki rafizli əqədəsinin əsası Sasanidir, Səfəvilərdir. Bunların əqidəsi budur. Yəni, 5-6 nəfər olub, qalanları dindən çıxıb kafir olublar. Çünki nəyə görə? Peyğəmbər s.ə.v. belə bir yalan uydururlar ki, güya deyib ki, Əli məndən sonra mənim yerimə gələcək, yəni müsəlmanların başçısı xəlifə Əli olmalıdır. Bütün millət də bunu eşidib, hamı deyib ki, hə, yaxşı. Rəsulullah s.ə.v. də vəfat edəndən sonra Əlini xəlifə olmağa qoymadılar, Əbu Bəkri seçib qoyublar, güya. Əbu Bəkir Əlinin haqqına girib və deyib ki, xəlifə mənim, ləssalam. Buna görə də bunlar, bu rafizlər yalandan deyirlər ki, Əbu Bəkir dindən çıxdı, Peyğəmbərin sözünü yerə saldı, saymadı və Rəsulullahın dediyini inkar etdi və
Əlinin haqqını yedi, münafiq oldu. Qalan müsəlmanlar da ona tabi oldular. Onlar hamısı da səhabələr, hamısı da tabinlər, hamısı da kafir oldular. Ama belə bir görsünüz, yalan uydururlar. Resulullah sallallahu aleyhi ve sellem heç vaxt elə şey demeyib ki, Əli məndən sonra mənim xəlifəmdir, möminlərin başçısı olacaq və onu xəlifə qoyarız. Belə bir şey demeyib. Belə bir hadisə olur. Resulullah sallallahu aleyhi ve sellem, qısa deyim, yadımda Qadir Xum deyirlər. Qadir Xum adlanan bir ərazidə sözlə insanları saxlayır. Orada deyir ki, Əli mənim dostumdur. Yəni, Əli mənim dostumdur deyib. Bunlar isə deyir ki, bunlar rafizlər isə insanlara yalandan deyir ki, güya Əli, Rasulullah deyir ki, Əli məndən sonra, mən öləndən sonra mənim yerimə gələcək, mənim xəlifəmdir. Yəni, xəlifə olacaq. Belə bir yalan uydurur. Bunu da mənbəyi Əhlüsünnət hədislərindədir. Şiələrin öz mənbələrində elə bir şey yoxdur. Bunu Əhlüsünnətdən oğurlayıblar, mənasını dəyişirlər, başqa cür üsulları dilədir, fırladıb başqa cür insanlara sırayırlar. Çünki insanların İslamdan heç bir məlumatı yoxdur. İnsanların İslamdan, cahilliyindən rafizlər istifadə edir. Azərbaycanda olan xalqın İslamdan cahil olmaqlarından Şiələr istifadə edir. Bax, Şiələr sizdən istifadə edir. Sizin bilgisizliyinizdən, sizin məlumatsızlığınızdan istifadə edib bu yalanları uydururlar. Bu yalanları araşdıranlar Şiəliyi inkar edir. Hətta Şiə olan Şiəlikdən tövbə edir və Əhl-i Sünnət İslamı qəbul edir. Və bilir, baxır, görür bunların yalanları nədir. Resulullah deyib ki, Əli mənim dostumdur. Nəyə görə bunu deyib? O boyda milləti yığır, deyir ki, Əli mənim dostumdur. Ona görə ki, Əli haqqında bəzi şikayətlər işləyir. Bəzi müsəlmanlar şikayət edir ki, bəs Əli mal bölgüsündə, bu qənimət bölgüsündə düzgün eləmir. Bəzi şeyləri nə bilim, özünə götürür, bəzi şeyləri vermir, bəzi, yəni haqsızlıq etməsi haqqında şikayətlənirlər ki, razı, narazı qalırlar. Resulullah da onlara deyir ki, Əli mənim, yəni mənim nümayəndəmdir və mən bu iş üzrə Əlini seçmişəm. O mənim dostumdur. O mənim velimdir, deyir. Ona qarşı kim çıxırsa deməli deyir, mənə qarşı çıxır. Yəni mən özümə bu adamı, bu işi bu adama tapşırmışam, belə deyir. Ona demişəm ki, sən bu işi düzgün görən adamsın, sən bunu eləyirsən. O işi də o adam öhdəsinə gəlir və düzgün, ədalətli qənimət bölgüsü eləyir. Və qənimətdən də heç kəs narazılıq eləməməlidir əslində. Narazılıq eləyənlərə qarşı Rasulullah deyir ki, Əli mənim adamdır, yəni mənim dostumdur. Bunu deyir insanlara, bunu çatdırır. Bunlar isə rafizlər isə bunu inkar edib, dəyişib deyirlər ki, Rasulullah deyir ki, Əli mənim öləndən sonra xəlifə olacaq, yadda saxlayın. Belə bir şey olmuyor. Belə bir şey olsaydı o boyda milletin içinden en azı bir nəfər, iki nəfər çıxardı. Resulullah sallallahu aleyhi ve sellem vefatından sonra Ebu Bekir xəlifə olanda deyirdi ki, ya kişi sen ne inirsən? Bəs o böyle Resulullah belə dedi. Əlinin özü de heç ne demedi. Radiyallahu anh. İmam Əli heç vaxt gəlib demedi ki, ay Ebu Bekir, bəs bu ne deməkdir? Mən olmalıydım axı. Siz ne inirsiniz? Bəs o Resulullah deyir ki, Xəlifə sən olacaqsan. Əli olmalıdır. Sən niyə gəlib keçirsən? Yəni bu haqda Əli radiyallahu anhu nə narazılıq eləyib, nə Fatimə narazılıq eləyib radiyallahu anhu. Nə digər insan, heç kəs bu haqda heç bir narazılıq və heç bir etiraz, heç kəs də bu haqda belə bir fikir, belə bir söz danışmıyor. Bunun qarşıda heç kəs də çıxmıyor. Yəni olsaydı olardı. Ən azından bir nəfər, iki nəfər qarşı çıxardı Əbu Bəkrə ki, siz nə danışırsan ki, sən ara gəlib keçmirsən, əli olmaq yerinə sən niyə gəlib xəlif olursan? Nə görürsünüz, yalandır bu. Hətta Əbu Bəkrin vəfatından sonra Ömər gəlir xəlif olur. Hətta Ömər xəlifə olanda da heç bir kəs dillənib demir ki, yəni bu qədər zaman müddətinə heç kəs heç nəyə etiraz eləmir. Başda Əlinin özü olmağı. Əlinin özü olmaqla heç kəs demir ki,
Əbubəkir oldu, keçdi, yaxşı, Əbubəkirdən sonra indi Ömər gəldi, mən olmalıyam, Ömər gəldi, yenə oldu. Ömərdən sonra Osman gəldi, oldu. Bu nə deməkdir, belə şey, yəni heç vaxtı belə şey olmuyor, etiraz eləməyib. Əgər Rasulullah sallallahu əleyhi və səlləm belə bir şey desəydi, Əli mütləq onu yerinə yetirərdi, deyərdi ki, ən azından Əli qorxaq kişi olmayıb ki, Əli heç kəsdən qorxmadı, Allahdan başqa heç kəsdən qorxmadı. Deyərdik ki, mənəm xəlifə, mən olmalıyam, sən nə danışsan, siz hara gəlib keçirsiniz? İndi mən belə loru dildə danışıram ki, yəni insanlar biraz başa düşsün. Buna etiraz eləyərdi İmam Əli, İmam Həsən, Hüseyin, Fatimə radiyallahu anhu. Deyərdik ki, Allahın Rəsulu belə deyib, siz neynirsiniz? Yaxşı, Əbubəkirə narazılıq olmadı, Ömərə də olmadı, Osmana da olmadı. Ən axırda sonra dördüncü də Əli gəldi oldu. Yəni, dördüncü xəlifə Əli oldu. Hətta şiə əqidələr, şiələr özləri deyir ki, dördüncü xəlifə seçiləndə Əlini deyirlər, Əli radiyallahu anhu razılaşmır, deyir, yox, mən xəlifə olmaq eşqində deyiləm, mən xəlifə olmaq istəmirəm. Elə də çox, yəni, narazı olur biraz. Bunu şiələrin özləri deyir. Yəni, Allahın Rəsulu Qədir Xumda belə bir nəsiyyət, belə bir söz desəydi, Əli heç vaxt deməzdi ki, ən azından hətta dördüncü xəlifə olsadı. Heç kəs heç vaxt narazılıq eləməzdi ki, yox, mən xəlifə olmaq istəmirəm. Başqa adamı seçsin. Mən istəmirəm xəlifə olmaq. Belə bir şey heç vaxt deməz axı o. Görürsünüz, başdan ayağa özləri də ziddiyyət içindədirlər. Bir tərəfdən deyirlər, Əli xəlifə olmalı idi və ona xəyanət elədilər 25 il hakimiyyətdən uzaq çıxdı. Bir tərəfdən də deyirlər ki, dördüncü xəlifə olan zaman xəlifə seçiləndə Əli deyilmiş ki, yox, mən xəlifə olmaq istəmirəm. Bu bir, bunların başqa bir yalanı. Üçüncü bir, başqa bir yalanı görə Rasulullah sallallahu aleyhi ve sellem xəstə olur, qızdırmalı olur. Deyir ki, mənə kağız qələm gətirin. Kağız qələm gətirməyəndə də gətirməyiblər sahabələr hamısı. Hətta bəziləri Ömər radiyallahu anhu deyib ki, yəni sayıqlayır, yəni haşə və kəllə yaşdaşıb, baş xarab olub, yəni qocalıb, əldən düşüb, bilmir nə danışır, ağzına gələn danışır, yəni ki, təqqir edib Rasulullah sallallahu aleyhi ve sellem. Bunu da insanlara çatdırıb, Ömər'i söydürmək haqqında, yəni insanlara bir yalan uydururlar ki, hə, bax görürsünüz, Ömər belə deyib. Bu da yalandır. Hadisə necə olur? Rasulullah sallallahu aleyhi ve sellem hamı bilir ki, oxuyub yazmağı bilmirdi. Rasulullah sallallahu aleyhi ve sellem nə oxumağı, nə yazmağı bilmirdi. O necə qələm dəftər, kağız istəyə bilər. Belə bir hadisə olub, Rasulullah sallallahu aleyhi ve sellem qızdırmalı olub, vəziyyəti ağır olub, xəstələnib və deyib ki, mənə qələm kağız gətirin. Və bunun müqabilində o səhabələr artıq başa düşüblər ki, Rasulullah qızdırmalıdır vəziyyəti. Sətin qızdırmalı olduğuna görə insanlar qızdırmalı olanda əlbəttə hamı deyir ki, qızdırmalı da sayılır. O deməkdə öyrək o təhqirdir. Yəni, bir çox insan hətta yuxuda olanda görürsünüz ki, danışır, nəsə sayılır. Deyirlər ki, yuxuda sayılır. Əli deyir, məsəl üçün, filan kəs yuxuda danışır, deyir ki, gecə yuxuda sayılır. Nə o da olub dursun ki, olsan, nalansan, sən mənə təhqir edirsən, söylürsən, ona deməkdir. Yəni, bu mənada deyilən bir sözdür. Qızdırmalı olanda insan huşunda olmayanda bəzi dediyi sözlər ona deyilir, sayğılayır. Yəni, qızdırmalıdır ona görə. Biri var ki, düzdür, insanlar bir-birini təhqir eləmək üçün, biri ağlı başındadır, normal fikir bildirir, qarşı tərəf onu təhqir eləmək üçün ona deyir ki, sən qızdırman var, sən sayğılayırsan, nə danışırsan. Təhqir eləmək mənasında belə deyirlər. Amma o deməkdir, sözün əsli isə qızdırmalı insan sayğılayır və yaxud da yuxuda olan insan sayğılayır, yəni özündə olmaq, danışır, o deməkdir. Yəni vəziyyəti ayıq olduğu, nə dediyini tam dərk etməyən insandır, yəni özündə deyil, o deməkdir. O təhqir deyil ki. Və deyiblər ki, Rasulullah artıq qızdırmalı vəziyyəti ağırdır, sayğılayır. Çünki oxub yazmağı bilmir Rasulullah sallallahu aleyhi ve sellem. Sonra özünə gəlir, özünə gələndən sonra demir ki, mənə qələm kağız gətirmək, sizə demədim mən. Belə bir şey deməyib Rasulullah sallallahu aleyhi ve sellem.
Və çoxsu da razılar uydurur ki, gələn Charles istəyirdi ki, nəsiyyət eləsin, desin ki, mən öləndən sonra xəlifə Ömər Əlidir, Əlidən sonra Həsəndir, sonra da Hüseyndir, onlara tabi olun, Əhl-i Beyti şeyini sevin və bunu kim eləməsə və salam, dindən çıxdınız, kafir oldunuz. Və dinin, yəni din haqqında məlumat çatdırmaq istəyir, amma çatdırıb deyə bilmir və Rasulullah elə ölür, vəfat edir, din qalır yarımçıq. Yəni, rafizlərin inancına görə Allahın rəsulu dini insanlara çatdıra bilməyib, deyə bilməyib. Güya ki, sahabələr ona mansil edib, sahabələr qoymayıblar, gətirməyiblər, tabi olmayıblar, o da deyə bilməyib, din qalıb yarımçıq. Allah da, yəni Allaha da əskiylik verirlər, Allahın rəsuluna da əskiylik verirlər və dini də yarımçıq qoysaylar və dini də ümumiyyətlə inkar edirlər. Və sahabələr də inkar edib kafir sayırlar. Belə din olur. Yəni, özünüz fikirləşin də, bu şiəlik başdan ayağa şeytanın uydurduğu, rafizlik əməli başda bir İslam'a qarşı yönəlmiş, hiləgər bir əqidədir. Ömər haqqında çox nağıllar danışılır. Güya gəldi, təpimirdi qapıya, qapına döydü, qapını açmadı Fatimə radiyallahu anh. Qapını, bir dənə təpi qoydu, qapının da arxasına qalan Fatimə yaralandı, yəni yerə sərildi və o yaradan sonra öldü getdi. Bu da ağyalandı, belə bir şey ümumiyyətli olmayıb. Olmayıb və insanları bunu danışıb, bu qədər yalanlar uydururlar rafizlər. İran bu qədər yalanlar uydurur. Və güya ki, əhl-i sünnət haqqında, ümumiyyətlə, hədislər haqqında pis-pis sözlər danışırlar. Yəni, insanları çaşdırırlar, azdırırlar səhabələr haqqında Peyğəmbərin sünnəsini inkar edirlər. Çünki o yolda səhifələm və ona görə. Səhif Buxarinin, İmam Buxarinin alim, İslam alimidir, hədis alimidir. Min bir əziyyətlə hədisləri toplayıb yazıb, o hədislər toplusunu inkar edirlər. Ki, Buxari özündən uydurub, Buxari nağıl danışır. Orada nə biabırçı hədislər var. Ağ yalandır, orada biabırçı heç bir hədis yoxdur. Hədis Rasulullahın sünnəsi deməkdir. Rasulullahın həyatı deməkdir. O deməkdir ki, Rasulullah necə dini yaşayıb, dini necə ibadətləri necə eləyib, necə yemək yiyib, necə bütün İslam hər şey deməkdir. İslam insanın bütün həyatını əhatə edir. Necə ayaq yoluna gedib, ayaq yolundan çıxanda nə eləyib, evdən çıxanda, səfərə çıxanda nə deyib, səfərdən qayıdanda nə deyib, hansı hadisə olanda necə onu həll eləyib, necə nələr baş verib, necə qüsur olub, necə evlənib, necə zövcə ilə, kişi zövcəsi ilə necə, nə cür, nəyi necə eləməli. Bunların hamısı İslamdır. İslam bunların hamısını öyrədir insana və bunlar da çoxsu hədislərdə gəlib. Götürüb bunları, bu mövzulara kişinin qadından olan münasibətini və yaxud da ayaq yoluna getmək hadisələrini və yaxud da qüsur almaq haqqında olan mövzuları, olan hədisləri insanlara, adi cahil insanlara, yəni İslamdan xəbəri olmayan, İslam üsul qaydasını ümumiyyətlə bilməyən insanlara gətirib qoyur qabağına, deyir ki, gör, özü belə elə, gör sünnilərin hədislərində, kitabında necə bir abırçı hədislər var. Və buna da hədis sünnət deyirlər. Görürsünüz onlar necə şey edirlər. Buna bax, gör, nədir, deyir ki, Rasulullah ayaq yoluna buna bax, necə getdi, necə qüsur aldı. Ayşə radiyallahu anhı güya çıxardıb, yad kişilərin qabağında necə uşaq əmizdirməyi göstərir güya. Belə bir hədislər də özlərinə də, özlərindən də Rəsulun sünnəsinə bir yalanlar, yalan donlar geyindirib çatdırırlar ki, sən onu nifrət eləyəsən, sən onu buğz eləyəsən. Adı başa düşməyən insan da baxır birdən-birə. Baxır bu şiə o nağıllarına, təbliğatına inanır. Deyir ki, ayda oradan bu nədir, belə bir şey ola bilər o boyda, Peyğəmbər, bəs belə şeylər, danışmaq müziqdir, bəs belə elər, inanır bunlara. Bir sözlə, şiəlik batil bir inancdır. Allah hidayət versin. Əssəlamu aleykum.